Bugün Azərbaycan parlamentinde en çok söylenen 3 deputat var. Hadır Əcəblidir, mənəm, bir de Fazil Mustafa'dır. Bizim fikirlerimizi kontekstten çıxardılar hemen o saxta profil falanlar. Mənim atamın yolunu 932 adam söymüşdü önleri bir saatte. Ki, güya mən demişim ki, maaşlar artırılmalıdır. Mən belə bir söz dememişim. Və Vahid müəllim də demeyir. Deyənlərdən bir mən oldum ki, maaş mənə kifayət edir. Mənə bəsdir. Zəhmət çəksin, kim bunu deməli, arzulur ki, onun maaşı çox olsun, kəmərini darsın, kəmərini bərkitsin. Bu mənim fikrimdir. Düşünürüm, mən kifayət qədər bugünkü reallığa sökənən doğru fikirdir. Eş kimin də deputatların da xətinə dəymək istəmirəm. İndi Hadır Əcəbli deyir, eşk olsun. Hadır Əcəbliyə mən şəxsən demişəm ki, qardaş, intervyu verəndə baxın kimlərə intervyu verirsiniz. Görürsünüz ki, intervyu verdiyiniz adam sizin fikri təhrif edir başqa cür, bir də adamlar intervyu verməyin. Buna xəstəlikdir çalışmaq, intervyu vermək, gündəmdə qalmaq.